Hər kəsə salam. Sizə Şəfa müəllimin dərsləri Telegram kanalı və Şəfa müəllim YouTube kanalından bəhs edəcəm. Bəs bu kanallarda nələr mövcuddur? İlk öncə Şəfa müəllimin Telegram kanalı ilə başlayaq. 1. Dərsliklərdə olan qaydaların sadə və ətraflı izahı. 2. Buraxılış imtahanına və digər imtahanlara düşən sualların oxşarı. 3. Videoçar şəklində dərslər. 4. Hər gün bu kanalı maraqlı çalışmalar göndərilir. 5. Hər ay hədiyəli yarışmalar keçirilir. 6. Hər bazar günü saat 14:00-da Şəfa müəllim tərəfindən Zoom vasitəsilə ödənsiz webinar keçirilir. Bəs, biz bu webinara necə qoşula bilərik? Hər bazar günü saat 14:00-da Şəfa müəllim kanalı link atır. Link vasitəsilə webinara qoşula bilərsiniz. İndi keçək Şəfa müəllimin YouTube kanalına. 5, 6, 7 və 8-ci sinif dərsliklərində olan tapşırıqların izahları. 9, 10, 11-ci siniflər üzrə mətnlərin izahı. Ədəbiyyatdan qəzəllərin, bayatların, şeirlərin təhlili və səsləndirilməsi. Yuxarı siniflərdə hər kəsə yararlı olacaq izahlı qaydalar. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.